Deməli, testlərlə bir başa başlayaq danışmağa. Testlərin tərcüməsini verəcəm, siz bunları gələn dəfəyə edəcəksiniz. Mən indi tərcüməyə başlayıram. Mən birinci sualda nə soruşur? Testlər əzizdədir. Al sən də öz al. Yəni, hamıya çatmışam. Evet, çatmışam da hamıya. Deməli, router deyir, 192.168.10.0 networkindən network haqqında bir neçə resursdan məlumat alır. Yəni bir neçə source-dan məlumat alır. Nə deməkdir bu? Bir neçə dənə yerdən 192.168.10.0 haqqında məlumat gəlir routerin üstünə. Və router bu yolu getmək üçün də 10.0 networkinə getmək üçün aşağıdakılardan hansını istifadə edəcək? Burada OSPF var, static root. Static root var 10.0 networkinə, static root var local interface-lə qoşulan, RIP var, birbaşa qoşulmuş var və default root var. Siz baxarsınız, bunlardan bir dənəsini seçəcəksiniz cavab kimi. Demək, grafika, ikinci sual. Grafika uyğun olaraq host A serverindən əlaqəyə keçir və host A-ya gələn paketin source MAC adresini alacaq. Deyir, host A serverinə əlaqəyə keçir. Serverində cavab gəlir. Düzdür. Bura gələn, yəni A-ya çatan, qayıdan chain paketin MAC adresini alacaq. Onu tapacaqsınız. Sual aydındır. Üçüncü sualda deyir ki, router bir neçə, üç dənə bir root öyrənibdir. Hansı ki, deyir, biri EIGRP-dir, metriki 2 milyon nə qədər. OSPF metrik 782, RIP öyrənib və metriki 4-dür. Bunlardan hansını yol kimi seçəcək? Bunu yazarsa sesi başa adaşlardan birini. Dördüncü sualda deyib, nümunəyə uyğun olaraq host 2-ni host 1-dən ping eləmək istəyir. Və belə bir cavab alır. Problem nədə ola bilər? Host 1-dən host 2-ni ping eləyir. Buradan bura ping eləyir və problem nə ola bilər? Destination host unreachable gəlir. Destination host unreachable hansı hallarda olur, onu biz danışmışıq. Deməli, variantlar. Host 1 ilə switch 1-in arasındakı kabeldə problem var. Yəni, burada problem var, deyir. TCP IP işləmir host 1-də. Elə host 1-dən söhbət gedir. Router 1 ilə router 2 arasındakı linkdə problem var. Buradakı linkdən söhbət gedir. Host 1-in default gateway səhvdir. Fast Ethernet 0.0 sönülüdür. Router 1-də router 1-in Fast Ethernet 0.0 sönülüdür. Və switch 1 ilə router 1 arasındakı link down-dur. Switch 1, router 1 arasında link də buradakı linkdən söhbət gedir. Buradakı variantlardan birini seçəcəksiniz. 5-ci sual static root 15.6.0 networkuna yazılıb və yazılmalıdır. 15.6.0 haradır? 15.6.0 buradır. Bu routerdan deyir 15.6.0-a getmək üçün static root yazılmalıdır. Hansı komanda yazmaq lazımdır? İndi komandanı özünüz müəyyən edəcəksiniz. 6 hansı parametri dəyişsək static root ikinci dərəcə, dinamik root isə əsas routing protokol. Normalda biz demişdik administrativ distansa görədir. Düzdür. Cavabını da dedim bunun. Hansı parametri dəyişsək dinamik root static root-dan əvvəl gələcək. Normalda birinci static 1-dir də administrativ. Dinamik root-un isə daha yuxarıdır. Administrativ distans dəyərini dəyişsək, düzdür bu CCNA mövzusuna aid deyil, sadəcə sual kimi imtihanlara da düşə bilər. Dəyişmək olur, hə. Deməli, 172.17.22.0 haradır? 172.17.22.0 buradır. Buradakı bir şəbəkə 172.5.0-a qoşula bilmir. Bura gələ bilmir. Deməli, Network Administrator bu routera qoşulub, COFE yazılan routera və şu IP root yazıb. Problem nədə ola bilər ki, buradakı şəbəkə problem nədə ola bilər ki, bu şəbəkə bura gedə bilmir. Burada
özünüz baxacaqsınız da, yəni burada swipe ruta nələr yazılıb bunlar haqqında. Variantlarda da yazıb nə şəbəkə hələ tam konverj olunmayıb, IP routing yazılmayıb, static route səhv yazılıb, fast ethernet bu routerda sönülüdür, coffee routerında. Neighbor relationship qonşuluq table-ı update olmayıb və routing table-ı coffee-nin update olunmayıb, yenilənməyib. Variantlardan birini seçərsiniz. Yəni bu buradakı şəkilə uyğun olaraq. Static route-la dinamik route-un static route-u dinamik route-la deyir müqayisə edəndə static route-un üstünlükləri nələrdir? Yəni 2 dənə variant lazımdır seçmək. Təhlükəsizlik artır və çünki ancaq network administrator routing table dəyişə bilir. Şəbəkənin ölçüsü böyüyür və konfigurasiyanın kompleksliyi azalır. Yəni daha az konfigurasiya edirsən. Routing update-lər avtomatik olaraq qonşulara ötürülür. Root summarization avtomatik olaraq qonşulara ötürülür. Routing trafikin yüklənməsi stop şəbəkələrdə azalır. Routing table-ı avtomatik olaraq göndərmək üçün uyğun alqoritmdən istifadə olunur, effektiv alqoritmdən istifadə olunur. Routing table-lar avtomatik olaraq topologiya dəyişikliklərinə uyğunlaşır. Yəni burdan siz static route-un üstünlüklərini seçəcəksiniz. 9-cu sual. OSPF-in kostunu müəyyən eləmək üçün routerda hansı parametri və yaxud parametrlər istifadə olunur? Burada variantlardan seçəcəksiniz birini. Yəni, bu sualda mən dəstə izah eləmişəm. Burada deyir ki, 11.5.65-ə getmək üçün müxtəlif yollar var. Router hansı yolu seçəcək? 11.5.65-ə getmək üçün yollardan birini router seçəcək. Onu siz özünüz müəyyən edəcək, hansını seçəcək. Deməli, S1-dən də gedə bilər. S0-dan, S1-dən. Bunların 4-dən də gedə bilər. O 4-dən hansını seçəcək, onu müəyyən edəcəksiniz. Deməli, R1 nəyə görə OSPF qonşuluq qurmur R3-lə? R1 və R3-ün OSPF qonşuluq qurmama səbəbləri nə ola bilər? R1 və R3-dən söhbət gedir. Deməli, EIGRP konfigurasiya EIGRP konfigurasiya eləmək lazımdır, deyir, aşağı administrativ instansdan. Bütün routerlar backbone area 1-də olmalıdır. R1 ilə R3 fərqli arealarda konfigurasiya olunur. Hello və dead intervalları R1 ilə R3 arasında fərqlidir. Yəni, bu 4 variantdan birini seçəcəksiniz. Birini, ikisini. İkisini yazıb, hə? İkisini seçəcəksiniz. Mən bir də al uyğun gəlir, burada beynən deyilə anına uyğun sözüm olmaz. Gəl-gəl beynən məsələn konfigurasiya. Burada OSPF-dən söhbət gedir. A səhvdir, hə. Onu demişik, fikirləşərsiniz də bunun cavabını dəqiq. 12 Which command deməli OSPF link vəziyyətini göstərmək üçün hansı komandadan istifadə olunur? Yəni, baxacaqsınız burada hansı komandanı siz yazsanız, OSPF haqqında tam məlumatı alacaqsınız. Sonra, network administrator OSPF-i troubleshoot eləyir R1 ilə R2 arasında. Problemi araşdırmaq. Problemi araşdırır. Network administrator OSPF troubleshoot eləyir və R1 ilə R2 arasında routerlar bir-birləri arasında qonşuluq qura bilmir. Buradakı qrafika uyğun olaraq nəyə görə qonşuluq qura bilmədiklərini müəyyən edəcəksiniz. Nəyə görə qonşuluq qurmadığını elə deyir də. Hə, niyə qonşuluq qurmadığını qrafika uyğun müəyyən edəcəksiniz.
sual cavabları oxuyuram, özünüz baxıb müəyyən eləyərsiniz. OSPF-in areası düz konfiqurasiya olunmayıb. R1-in prioriteti daha yuxarı konfiqurasiya olunmalıdır. R1-in kostu daha yuxarı olmalıdır. Hello və dead timerlər düzgün konfiqurasiya olunmayıb. Backup designated router əlavə olunmalıdır şəbəkəyə və OSPF proses ID nömrələri uyğun olmalıdır. 14. OSPF quranda OSPF qurarkən A və B arasında, yəni buradakı soldakı və sağdakı router arasında qonşuluq qurmama səbəbi nələr ola bilər? Və loopback adresləri fərqlidir. Hello dead timerləri fərqlidir. Root summarization routerlarda konfiqurasiya olunub və process ID hər iki routerda fərqlidir. Bu variantlardan birini seçəcəksiniz. Siz nə səbəb ola bilər bunların qonşuluq qurmamağına? 15. OSPF router ID haqqında düzgün variantı seçin. Type 1 əvəzə üçün istifadə olunur. Ən yuxarı IP adresi, loopback-in ən yuxarı IP adresi istifadə olunur. Router ID OSPF qonşularda uyğun olmalıdır. Router ID 16 bitdən ibarətdir. 2 dənə cavab seçəcəksiniz. 16-cı sual. Link state routing protokola uyğun olan xarakteristikalar hansılardır? Link state routing protokoldan söhbət gedir. Ümumi topologiyanın ümumi görüntüsü olur. Routing table-ını qonşularla ötürür bir-birinə. Ən qısa yolu hesablayır, hadisə baş verəndə update göndərir və davamlı olaraq update göndərir, vaxtaşır update göndərir. 17. Routing protokolu OSPF-i izah eləyir aşağıdakılardan hansı var, 3 dənə variant seçirik. VLSM dəstəkləyir, avtonom sistemlər arasında root üçün istifadə olunur. Deməli, şəbəkənin stabilliyini necə tərcüm edəyərik buna? Şəbəkənin stabilliyini bir araya ilə məhdudlaşdırır. Yəni, bir problem olarsa bir araya da olacaq da, digər araya təsir eləməyəcək, o mənanı verir. Deməli, routing overhead artırır. Şəbəkədə yəni routing yüklənməsini artırır, routing update-lərindən söhbət edir. Routing update-ləri extensive kontrol eləmək olur, yəni hər birini ayrı-ayrı kontrol edə bilirsən routing protokolların və RIP 2-dən sadədir konfiqurasiyası F variantında deyir. 18. Deməli, administrator təzə OSPF router əlavə eləmək istəyir şəbəkəyə, amma təzə qoyulan router routing table-da görünmür. Aşağıda gördüyünüz nə deyir burada? Aşağıda gördüyünüz konfiqurasiyaya görə müəyyən edici problem nədədir? Process ID səhvdir, area səhv konfiqurasiya olunub, wildcard səhv konfiqurasiya olunub, networkun nömrəsi səhv konfiqurasiya olunub, autonom sistem səhv konfiqurasiya olunub, subnet mask səhv konfiqurasiya olunub. Bunlardan birini seçəcəksiniz. Default maksimum number. OSPF-də equal cost yazıcıda load balance eləyən equal cost load balancing, unequal cost load balancing deyirdik. OSPF-də equal cost load balance eləmək üçün yollar default olaraq neçədir? Yox, limitsiz deyil. Equal cost bu ola bilər ki, biz bunu dəstək edəməm şey. Yox, default olaraq 4-dür. OSPF-də IGRP-də unequal cost demişdik. Burada equal cost-dan söhbət gedir. Yəni, bərabər ölçülü var. Birbaşa, məsələn, 2 yerə də gigabitlə getmək olur. Bir də var, bir yerə gigabitlə gedir, bir yerə 100 megabitlə. Bu olur unequal cost. Amma 2 yerə də gigabitlə gedirsə, bu equal cost-dur. Bərabər cost. 4-dür OSPF-də default olaraq. OSPF konfiqurasiya eləyəndə process ID nəyi bildirir? Yəni, router OSPF, məsələn, 1 yazırsan, bu 1 nəyi bildirir? Deməli, eyni areada olan bütün routerlar proses ID-si eyni olmalıdır. Bir routerda ancaq bir dənə proses ID-si konfiqurasiya eləmək olar. Bir routerda fərqli proses ID-lər konfiqurasiya eləmək olar OSPF üçün.
1-dən 65505-ə qədər hər hansı nömrə ola bilər. Hello paketlər qonşulara göndərilir ki, proses aydını müəyyən eləsin. Variantları siz seçəcəksiniz. 2 dənə. Bir, nəyə görə OSPF böyükləri, böyük OSPF şəbəkələrində hierarxik dizayn olur? Variant 1, networkun qeyri-stabilliyini bir araya ilə məhdudlaşdırmaq, router konfigurasiyasının kompleksliyini azaltmaq, yəni daha çox konfigurasiya eləmək üçün konvergensi sürətləndirmək, deməli, routerları distribution layer switchlərlə əvəz eləməklə xərcləri azaltmaq, bandwidth-i belə deyək, artırmaqla gecikməni azaltmaq və routing yüklənməsini azaltmaq. 22 Və aşağıdakı komandalardan hansılar bu şəbəkəni OSPF-ə əlavə eləyir ARIA 0-a? Yazarsınız. OSPF-in administrativ distansı nədir? Bu da son sualdır. Network administrator 24-cü sual YGRP-ni troubleshoot eləyir və YGRP-ni troubleshoot eləyir və nəyir? Cümləni vurub deyə bilmirəm. YGRP troubleshoot eləyir və qonşuluq quran şeyləri də qonşuları görmək istəyir. YGRP qonşuluq quran routerları görmək istəyir həmin routerin üzərində. Və qonşular arasında transmit intervalı da görmək istəyir. Bunun üçün hansı komandanı istifadə eləməlidir? Adjacent routerları görmək üçün hansı komandadan istifadə eləməlidir? 25-ci sual. R1 və R3 bir-birinlə routing update-lərini exchange eləmək üçün nəyi dəyişməlidirlər? YGRP-də. Avtonom sistem nömrələri eyni olmalıdır bütün routerların. Loopback interfaceləri konfigurasiya olunub, diyar seçilməlidir. No auto-summary komandaları yazılmalıdır və R2-nin hər iki qoşulan şəbəkəyə network əlavə olunmalıdır. Hər iki qoşulmuş şəbəkəyə R2 networkını yazmalıdır. Səsəsiz burada cavabı. 26 Feasible successor haqqında düzgün variantı seçin. Routing table-da olan əsas root, routing table-da olan backup root, topology table-da olan backup root və topology table-da olan əsas root. 4 dənə birini seçəcəksiniz. Axırıncı sual, company YGRP routing protokolu istifadə edir. Deməli, 192.168.10.192 şəbəkəsi ara-dora bu şəbəkə, router R3-ə qoşulu olan bu şəbəkədən R1-ə qoşulu olanla R1-ə qoşulu olanla da bu şəbəkədir və buradan bura getmək üçün R3 hansı yolu istifadə edəcək? Onu da aşağıdakı şu IP routun şeylərinə görə müəyyən edəcəksiniz ki, hansı yolu istifadə edəcək. Daha şu IP route yazıb, burada çıxan məlumata görə müəyyən eləməlisiniz ki, R3 bura getmək üçün hansı məlumat istifadə edir. Burada R3-ün şu IP route yazılıb. Variantlar və paketlər haradan hara gedəcək? Yəqin bunu başa düşürsünüz də, bunları təzmin eləmək ehtiyac yox. R3-dən R2-yə, sonra R1-ə, R3-dən R1-ə, sonra R2-yə, R3, R2, R1 və R3, R1 birbaşa, R3-dən R1-ə. Yəni, bu 4 dənə variantdan birini seçəcəksiniz. Belə. Sağlayaq bu videonu.